Ötən gün sosial şəbəkə istifadəçisi Fuad Rəsulzadənin döyülməsini əks etdirən görüntülər yayılıb. Onun döyülməsinə səbəb kimi bir müddət əvvəl şəhid Xudayar Yusufzadə ilə bağlı sosial şəbəkədə etdiyi paylaşım göstərilir. Bu da sosial şəbəkə istifadəçiləri tərəfindən ciddi etirazla qarşılanıb. Daxili İşlər Nazirliyi Fuad Rəsulzadənin döyülməsi ilə bağlı yayılan görüntülərə münasibət bildirib. Qeyd olunub ki, video görüntülərdən xəbərdardılar və insidentdə iştirak edən şəxslərin müəyyən olması istiqamətində tədbirlər davam etdirilir. Əslində bu mövzu bir məsələni diqqət önünə çəkir. Sosial şəbəkələrə nəzarət. Millət vəkili Cavid Osmanov deyib ki, sosial şəbəkələrdə nəinki şəhid Xudayar haqqında, ümumiyyətlə hər hansısa bir şəxs haqqında təhqir edici status yazmaq yol verilməzdi. Bu gün görün sosial şəbəkələrdə vəziyyət nə qədər bir acınacaqlı vəziyyətə, nə qədər bir dözülməz hala gəlib çıxıb ki, biz ən ali, ən uca tutduğumuz şəhidlərə qarşı da burada xoşagəlməz statuslar paylaşılır. Mən düşünürəm ki, bu statusu paylaşanlar hüquqi müstəvidə cavab verməlidirlər və inanıram ki, hüquq mühafizə orqanları tərəfindən buna tutarlı cavab verəcəklər və bununla bağlı lazımı və təsirli addımlar atılacaqdır. Millət vəkili bildirib ki, bu cür halların baş verməməsi üçün sosial şəbəkələrə ciddi nəzarət olunmalı, qanunvericilikdə islahatlar aparılmalıdır. Bugün sosial şəbəkələr deyəndə artıq, bilirsiniz, tamamilə fərqli bir mənzərə gəlir insanların gözü qarşısına. Burada təhqir, bir daha deyirəm, böhtan və dözülməz bir halın gəlib çıxması, əlbəttə ki, bunun vaxtında qarşısı alınmasa və xüsusən də Azərbaycan xalqı kimi çox zəngin milli mənəvi dəyərləri olan bir xalqlar üçün çox təhlükəli bir haldır. Və bu baxımdan da düşünürəm ki, qanunvericilikdə bu sahədə çox ciddi islahatların aparılmasına artıq çoxdan ehtiyac yaranıbdır. Mən belə halların qarşısını qətiyyətlə, əlbəttə ki, pisləyirik. Buna artıq qlobal müstəvidə ciddi addımlar atılmalıdır. Bir daha deyirəm ki, əks təqdirdə bütövlükdə çox böyük qlobal problemlərə gətirib çıxaracaqdır. Digər millət vəkili Fəzail Ağamalı da şəhidlərin ünvanına xoşagəlməz ifadələr işlətməyi, onları məsxərəyə çevirməyi yol verilməsi hesab edir. Lakin onun sözlərinə görə emosionallıq göstərərək Fuad Rəsulzadənin döyülməsi hüquqi dövlət anlayışına ziddir. Fuadın hərəkətini mən ciddi şəkildə qınıyıram. Ona görə də bu cür insanlara qarşı əlbəttə mənim mövqeyim bir mənalıdır və onları pisləyirəm və qınıyıram. Fuadın bu hərəkətlərinə qarşı Xudayarı sevənlər tərəfindən bu emosional vəziyyət əlbəttə hüquqi dövlət üçün olmaz. Bu emosional vəziyyətdir, buna da ehtiyac yox idi. Sadəcə olaraq onun haqqında hüquq mühafizə orqanlarına həmin Fuadı cəzalandıranlar hüquq mühafizə orqanlarına müraciət etsəydilər, daha doğru olardı. Ümid edək ki, bu cür məsələlərdən sonra sosial şəbəkə istifadəçiləri etdiyi hər bir paylaşımın yükünü anlayacaq. Sosial şəbəkələrə isə nəzarət mexanizmi yaradılacaq. Əks təqdirdə belə halların hələ çox şahidi olacağıq.